Bir açın qazanları görək, nə bişirmisiniz bugünkü toy? Yusufa yorulmayasınız. İlham gəl. Gəl bu gözəl təamları çək, bax. Bu xalalar səhər saatlarından, elə səhər canlı yayımda da göstərmişdik. Səhər saatlarından bax burada əziyyət çəkirlər, dadlı yeməklər bişirirlər, ocaq qalıyıblar, qazanlar qaynayır. Səbzi qovurma. Nədir bu, səbzi qovurma? Hə, burada nə var? Qoy görüm, mən açacağım bunu. Bunu tut. Niyə açıl? Onu altından qaldı. Ya, bura oldu. Nəsə istəyir bu? Bəh. Bu nədir xala? Bu da səbzi. Çorpa qorma. Bu da çorpa. İki dənə çorpa qorma. Burada nə var? Soyutma. Soyutma. Burada nə var? Burada bizim aşımız. Aç görək, mən açamadım. Döşəməli altında çolpu ilə. Gəl buranı çək. İlham, gəl buranı çək. Döşəmə plot. Burada nə bişir? Burada da balıq bişir. Bütün yeməklər də elə düz 30 il, 35 il bundan əvvəlki kimi ocaq üstündə bişir. Hə, ocaq üstündə bişiririk yeməklərimizi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onun gün o gün olsun, belə toyların dalı bol olsun Şuşamızda. Siz də bir ürək sözlərinizi deyin. Mən də qoşulurum təbrikə. O gün olsun ki, gələn toylarda biz bişirək bu yeməkləri. İnşallah. Bu birinci toy oldu. Bundan da sonra ardı gəlsin, elə həmişə bax burada belə yemək bişirəsiz. Görə indi kababçılar nə bişirirlər. Usta yorulmayasınız. Nə bişirirsiniz? Bu antrikot, yabloska, beltini. Bu balıq mı? Bu balıq. Mərhaba. Bu lülə kebab. Burada nə var? Bu lülə kebab. Hə, lülə kebab artıq hazırdır. Bəlkə 11 dadına baxaq. Hə? 11-nin bir dadına baxaq. 11-nin bir... Bu da koyunun kol əti. Bəh. Bu da kol kebabı. Koyunun kolu ilə budur. Kebablar demək olar ki, hazırdır. Demək olar ki, hələ dana bastırmamız var, hələ çöp kebabımız var, içəridə. Usta yorulmayasan. Sağ olun. Çox sağ ol. Bak, ilk toyun yeyin deyirəm, əsas qəhrəmanlarındansınız. Səhərdən burada əziyyət çəkisiniz. Özə bugün qazimizin toyudur, elə sizin də təəssüratınızı öyrək. Allah çox mübarək, Allah xoşbaxt eləsin, Allah yarayandan eləsin. Biz də əziyyət çəkirik, biz də sevinc içindəyik ki, bugün burada birinci toydur, biz işləyirik, Göyçaydan gəlmişik. Belə də o, gözəl, hər şey yaxşıdır. İnşallah bundan sonra da davamı gəlsin. Çox sayda burada belə toylar keçirilsin, siz də gələsiniz, bu belə dadlı, ləziz təamlardan bişirəsiniz, biz də gələk sizi çəkək. Sağ olun, Allah razı olsun.